burada, Cəbrayıl şəhərinin mərkəzində. Bir dənə də salamat bina var. Bir dənə də bina qoyulub. Yalnız orda hərisi isə özləri üçün tikiblər. Üçün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar hamısı suküt. düşmən tərəfindən cavab verəcək. Beynəxalq məhkəmələrdə cavab verəcək. And demişəm bir de deməkdir ki beynal haqq qruplar gələcək, ekspertlər gələcək. Bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və onlara qarşı təzminat davası açılacaq. Və bu günlərdə Kəlbəcəri dağından meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onunla cavabını verəcək. Onlar hesab edirlər ki Bu dağıdılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıdmayacaq. O məqsədlə buranı dağıdıldı. Amma səhv edildi. Biz qayıdmış, tap durmuşuq buralarda. Özdəğmə toplağımızda. Cəbrayıl şəhərində. Bütün buraları bərpa edəcək.